abunə olun. Rusiyanın Həştərxan şəhərində 45 yaşlı azərbaycanlı satıcı 36 yaşlı alıcını bıçaqlayıb. Mübahisə 45 yaşlı azərbaycanlı ilə 36 yaşlı zərərçəkənin həyat yoldaşı arasında başlayıb. Oxuaz xəbər verir ki, bununla bağlı Həştərxan vilayətinin Daxili İşlər İdarəsinin mətbuat xidməti məlumat yayıb. Azərbaycan Respublikası vətəndaşının Qazel markalı avtomobil ilə qarpız satdığı bildirilib. Satıcının qarpız almağa çalışan qadına qarşı kobud davranması alıcının həyat yoldaşını qəzəbləndirib. Qadının əri buna görə satıcıya irad tutub. Azərbaycanlı şirniyyat kəsib bıçağı götürərək kişinin sinəsinə və boynuna 3 dəfə xəsarət yetirib. Daha sonra isə qaçıb. Münaqişənin şahidləri 36 yaşlı Həştərxanlıya kömək etməyə çalışıb və dərhal polisə zəng vurublar. Hazırda faktla bağlı araşdırma aparılır.